Ama bu akıllı telefonların həqiqətən də akıllı olmağının bir səbəbləri var. Bu çıxandan, bu akıllı telefon çıxandan fikir verin. Qadınlardan çox kişiləri sıxışdırdı bu telefon. Həmişə səksəkədəyik. Ha, indi tutarlar, bu saat tutarlar. Ha, indi tutularam, bu saat tutularam. Çünki həqiqətən də akıl var telefonda. Baxın, eyni anda 4-5 proqramda işləyə bilirsən yəni. WhatsApp, tük gəldi, vurt bastın, ona nəsə yazdın, getdi. Buradan Face, buradan TikTok, buradan bu, buradan bu. Eyni qadın beyni kimidir. Qadınlar elə deyil. Bax, səndən oturub seriala baxa-baxa, paralel səndən danışır. Serial haqqında. Danışa-danışa, görürsən ki, bir anlıq ayrıldı, girdi Instagram'dan bir dənə paltar şəkilini attı WhatsApp qrupuna. Oradan da paralel maması ilə xalası qızı ərə gedəcək, onun yeni qohumları haqqında qeybət edirlər. Kişilər elədir, amma ya kişi yazıq. Ay kişi. Kişi bir yerdən qopmamış, obrisində dönə bilmir. Beyin istəyir dönəsən. Ax. Dönəndə... Qısa qapanma verir beyin. Çünki qurban olum Allah belə yaradıb yəni. Getdin, söndü. Buradan qopmalısan ki, bura tərəf dönəsən. Eyni ola bilir. Kuxunada balaca lambıç qatanda anaşot çıxatmır. Eyni o fason bir şeydir yəni.